Adətən yol kənarında tərəvəz, mirmeyvə və balıq satanları görmüşük, amma suvenir satanları yox. Elə bu səbəbdən Salyan rayonunun ərazisindən keçən Ələt-Astara magistral yolunun kənarında quş və heyvan fiqurlu suvenirlərin satışı görənlərin marağına səbəb olub. Satılan suvenirlərin qiyməti isə 7-10 manat arasında dəyişir. Bir gün olur, məsəl üçün, baxır, indi cəmaat rayona gedir, Bakıya qayıdır, məsəl üçün, 20-də, 30-də, 40-də, 50-də belə satır. Satılmasa gündə 15-də, 20-də, Allah bərəkət versin. Bu suvenirləri düzəldən isə Salyan sakini 17 yaşlı İlkin İsayevdir. O, bu işlə məktəbdə təhsil aldığı illərdən 14 yaşından məşğuldur. Balam da bu işlə məşğul olub əvvəllər, məzər cəldib. O da bu işlə həmən tipdə olduğuna görə, Hoca, bu işlə məşğul olmuşam. Fiqurları öz fantaziyamla yaradıb, tapıb, cəldib, qəlbini sıxadıram. Qəlibləri xüsusi materialdan hazırlayan İlkin İsayev müxtəlif quş, heyvan fiqurlarını düzəldir. Gipsdən hazırladığı bu fiqurlar 10-15 dəqiqə keçəndən sonra quruyur və onu qəlibdən çıxararaq yenisini düzəldir. Sonra həmin fiqurları müxtəlif boyalarla rəngləyir. Onun ən böyük arzusu gələcəkdə heykəltaraş olmaqdır. Heykəltaraş işini davam etdirmək istəyirəm. Gündə neçə dəfə gəldisən bundan? 30-35 fiqur belə olur. Atası, dayısı və əmisi isə bu suvenirlərin satışı ilə məşğuldur. Məhəmməd Rzayev, Vüqar Məlikov, Salyan.